Nərmin Quliyevanın qətli yetirilməsində təqsirləndirilən İlkin Süleymanova görə prokurorluğun verdiyi vəsadətə baxılıb. Nəsim rayon məhkəməsi vəsadəti təmin edərək İlkin Süleymanovun sanksiya müddətini 4 ay uzadıb. Bununla bağlı İlkin Süleymanovun ailəsi, yaxınları və vəkili çıxış edərək qərarla bağlı etirazlarını bildiriblər. Daha ətraflı video reportajda. Qeyd edək ki, kanalın önce səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Gözləyirik inşallah ki, İlkin haqsızdır. İlkin bir gördümə qurban gedib. Bu 47 gündə itən Nərmin Quliyevanın bu olayı ancaq İlkin üstə qurulmuşdu. Çünki getdiniz, gördünüz, İlkin o qızı orada 47 gün saxlandı. 47 dənə saç tükü istəmirik. O boyda uzun saçlı bir Nərmin Quliyevanın o 47 gündə saxlanılacaq otaqda Nujelini bircə dənə 47 dənə saç tükü istəmirik. Bircə dənə saç tükü sədə çıxmadı. Nujelini çıxmadı. Bir dənə o 47 gündə o qızın orada qız uşağı bir dənə insanın tələbatı var idi, yeməyi var idi, içməyi var idi. Nujelini onunla bir belə onun bir damcı bir dəlil sübut yoxdur. Bax bəs nə üçün bütün proses ilkinizə? Bilə bilmirik bunun başında nədir duran. Bilə bilmirik ki bu işin başında duran nədir. Bizim özümüzə də maraqlıdır ki bu işin başında kimdir duran. Bu aliyə, bu atıya, bu anıya yazığı gəlmirmi? Bu nəsili çökdürməkdə nədir fikirləri? Bu nəsil elə bir nəsildir ki, bu nəsil çökəsi nəsil deyil. Son damla qanımıza qədər gedəcəyik. İlkin üçün ölümümüzə qədər gedəcəyik. İlkin üçün ölümümüzə qədər gedəcək bu boyda, bu dövlətdə nətər bu insan, haqsız bir insan necə tuturlar? Günü-günlə şahmat oyunudur, cizgi filmidir, nədir bu, hörümçək torudur, nədir oynadıqları başa düşə bilmirik. Nədir bu, nə oyundur bu Azərbaycanda yaşanır? Biz Azərbaycan dövlətiyik, biz Azərbaycanın sakinləriyik. Bu ilkini haqsız tutmaqda məqsədləri nədir? Cinayətkər niyə ortada gəzməlidir? Biz ilkinin, yox, Nərminin əsl qatilin axtarılıb tapılmasını istəyirik. Qəbrin sökülməsinə qədər belə gediləcək. Qəbri söksünlər, haqq ədaləti tapsınlar. Ulu öndərimiz Heydər Əliyev deyirdi ata, haqsız, ədalətsiz ədaləti bərpa etmək olmaz. Bunlar necə bərpa edirlər? Necə bərpa edirlər axı? Bu prezidentimiz hara baxır? Bu Mehriban Əliyeva hara baxır? Xahiş edir yollardan bizim bu işimizdə bizə köməkdarlıq eləsinlər. Dönə-dönə yalvardıq ilkinin bu azadlığa çıxmasında bizə köməkdarlıq eləsinlər. Bu boyda haqsızlıq olmaz. Bu boyda ilkin 47 gündə o evin yuxarısında saxladı, axçaqsında bizim evin altında, o binanın altında kuxnamızdı. Getdiniz, gördünüz. Kuxna istifadə edirik, çaydır, qanımızdır, yeməyimizdir, içməyimizdir, hamısı o evdədir. Töyğümüzün, cücəmizin dənidir, qış azüqəmiz, bankamızdır. Gündə oraya 50 dəfə, yox 100 dəfə girilib çıxılır qızım kuxna kimi yerə. Bu nətər o qız orada idmançı deyilən bir Nərmin Quliyeva. Orada bir dəfə ağzı bağlı da olsa, heç olmasa bir dəfə taftanmadı, bir dəfə qurcuqmadı. Bu qədər haqsızlıq olmaz, bu qədər haqsızlıq olmaz, vallahi olmaz. Xahiş edirik bizə köməkdarlıq eləsinlər. Xahiş edirik İlham Əliyevdən, Mehriban Əliyev xanımdan. Xahiş edirik, nə olar, həyəcanlıyıq, danışa bilmirik. Bu ilkinliyi nəyə görə tutmaqda məqsədləri nədir? Cinayətkər, əsl cinayətkər ortaya çıxsın. Son qanımıza belə gedəcəyik. Son qanımıza belə, bu ölkəni tək eləmək isə də gedəcəyik son qanımıza qədər. Bu qədər olmaz. Bu qədər olmaz. İlkin bir mələklər mələyi, bir alim balamızı tutub orada saxlamaqda məqsədləri nədir? İlkinin anası, ən birinci bizim dərdimizdə şərik olduğumuza görə sizə başdan ayağa bir ana kimi ayaqlarınıza döşənib təşəkkür edirik hər birinizə. Ona görə biz onu demək istəyirəm ki, mənim 11 aydır gözlərim yaşlıdır. İlkinin anası elə bir anadır ki, ac qalana çörək verib, susuz qalana o yolla ötəndə o xımelə qurulub. Su verib, yola salıb, mənim oğlum evlənməyibdir, mənim oğlumda hansı qüsur ola bilərdi. Həyatıma çıxmağa peşman oldum. Mən onu demək istəyirəm ki, oynadığı onun savaşını kimə verdirmək istəyirlər? Çox naxaq verdirmək istəyirlər. Mən bir ana kimi ayaqlarına döşənib, bizim prezidentimiz, baş komandanımız 47 günə Qarabağı alıb, işğaldan azad eləyən İlham Əliyevə, prokurorumuza, bir ana kimi Mehriban Əliyevaya, bir ana kimi diz çöküb, müraciət edib, tələb edirəm ki, mənim oğlumu bu işgəncədən, bu istirafdan, bu həbsxanadan azad eləsinlər. Belə şey olarmı ki, bir ana ata ölüm yastığındadır. Mənim nə günümdür ki, hansı günümdür ki, mən gündə gələm, gedəm evladımı. Mən 11 ayda evlad həsrətində mənim balalarım dizlərindən yeri, rəqlarından yerim, dizlərindən yeri mənim balam.
Mən ailəmi gətirə bilmirəm burada. Mən balalarımı baş başa yığa bilmirəm. Bunların fikrindən nə keçir? Mən də onu başa düşə bilmirəm. Daha heç nə düşə bilmirəm. Mən prezidentə onu bildirirəm ki, bax bu analara rəhmi gəlsin. Günahsız bir körpü ölüb. Günahsız bir insan tutulub. Bu işin arxasında duran elə bir adamdır ki, hər şeyə əl atır. Biz gözləyirik Kəmran Əliyev bu dəfə ilkini buraxacaq. İnşallah. Biz prezidentdən də xahiş edirik. Mehri, bax. Nə olursunuz siz? Mən ilkinin bibisiyəm. Bax, bibisi olaraq nə üçün bütün proseslər ilkinin üzərinə yönəldi? Bu kətdən ona sifariş verilib ki, öylənməyən tək qalan kimdir? İlkin də öylənməyib, 47 yaşı var. O Münnaldan gətirib qapısının ağzına tüllüyüb. Onun öz prosesini mən heç onun bibisiyəm bilmirdim. İndi bilirəm ki, onun problemi olduğu üçün evlənməyib. 13 ay günahsız yerə həbsxanada qalan insandan burada nə ədalətdən söhbət gedə bilərmi? Hansı ədalət? Ədalət olsa günahsız bir insan 13 ay həbsxanada qala bilərmi? Üstə gələk, indən sonra da bir də bugün biz aldığımız məlumata görə məhkəmə uzadılmaq üçündür. Bu hansı ədalətdən söhbət gedir? Biz hansı dövlətdə yaşayırıq? 21-ci əsrdə, 21-ci əsrdə insan hüquqları yer bə yerdir. Heç kəs insanların səsinə səs vermir. Müraciət etmədiyimiz yer qalmayıb. Bizim səsimizə bir dövlət xadimi olaraq heç kəs səs vermir. Demir ki, bizim hüquqlarımızı müdafiə... Artıq biz bilmirik ki, hüquqlarımızı kim müdafiə edəcəkdir. Biz bu dövlətdə kimə sarxalanmalıyıq? Bizim hüquqlarımızı kimsə, hansısa məmur bərpa etməlidir. Amma yoxdur. Gördüyünüz kimi 13 aydır yoxsa hələ bugün də həm də bu məhkəmələrin hər biri axırıncı sanksiyaya keçirlər, axırıncı varianta keçirlər. Bugün biz gözləmirik ki, artıq bunlar hansısa bir ədalətli qərar verəcək. Biz konkret gözləyirik ki, bugün onlar maksimum 6 ay verəcəklər. Uzadılma 6 ay olacaq. Biz bunu gözləyirik artıq oradan. Çünki bunların şərəfsizliklərini biz görürük. 13 aydır bir nəsil olaraq bu şərəfsizlikləri görür və bunu da bütün cəmiyyətə bildiririk. Və buradan da mən bütün cəmiyyətə bildirmək istəyirəm. Hüquqlarınızı müdafiə eləməyə həmişə çalışın. Qoymayın sizi kimsə əzməyə. Bugün 13 aydır bütün nəsil ali təhsil olmasına baxmayaraq biz hüquqlarımızı müdafiə edə bilmirik. Bunun səbəbi də odur ki, heç kəs bizi dinləmir. Heç kəs bizim müraciətlərimizə qulaq asmır. Biz sözümüzü kimə bildirək? Hüquqlarımızı kim bərpa edəcək? Bunu artıq bilmirik. Biz başqa dövlətlərdən sığınacaq mı istəyək? Başqa dövlətlərdən müraciət edirik ki, müraciət edək ki, bizim hüquqlarımıza kömək edin bərpa olunmasına. Kimə müraciət edək? Ölkə rəhbəri ilə müraciət eləməkdən yorulmuşuq. Bilmirəm, eşitmir ya eşitmək istəmir. Artıq bunun sonu yoxdur. 13 ayda mən inanmıram ki, artıq bunu eşitməmiş olsunlar. Bunun bir son olmalıdır. Günahsız insan həbsxanada, günahkar azadlıqda gəzməməlidir. Heydər Əliyev demişkən, dövlət o zaman sarsılır ki, cinayətkar azadlıqda, günahsız insan həbsdə olur. Sözüm bu qədər. Mən artıq bir dənə çıxış yolu tapa bilmirik. Artıq çıxış yolu tapa bilmirik ki, bizim hüquqlarımıza kim bərpa edəcək, bizim haqq səsimizə kim yardım edəcək ki, bərpa olunsun. Bir günahsız insan nə qədər yatmalıdır həbsxanada, bir nəsil nə qədər çöhməli günahsız yerə. Əgər bu cinayəti etmiş olsaydı, buyursunlar, biz özümüz o ittiham eləyərdik. Biz bildiyimiz o insanla, mən şəxsən, mən iki Süleymanovla, qardaşımla bir evdə yaşamışam, bir otağı paylaşmışam. Mən bilirəm ki, başımla cavab deyəm dediklərim sözlərə də. İlkin cinayətkar deyil və biz buna görə də bağırırıq. Biz buna görə də səsimizi cəmiyyətə bildiririk ki, ay cəmiyyət, biz belə çıxılmaz vəziyyətdəyik. Və bugün mən illərdir bu 47 yaşıma qədər inanmazdım ki, bizim cəmiyyətdə belə ədalətsizliklər var. Mən bunu bilməzdim. Amma bugün görürəm ki, ədalət yoxdur. Və yoxdur, yox, sıfırdır ədalət. Heç nə yoxdur. Bizim hüquqlarımız yoxdur. Heç kim müdafiə eləmir. Sağ olsun bir yaxşı ki, Səbinə xanım Əliyeva var ki, bugünkü günə qədər bir Səbinə xanım Əliyeva bizim bəli ombudsman, bizim səsimizə yalnız yeganə bu cəmiyyətdə, bu məmurlardan səsimizə səs verən Səbinə xanım Əliyeva olubdur. Xuda xanım, insan hüquqları müvəqqəti. Başqalarının da vəzifələridir. Hamının vəzifəsidir. Bu insanların, bu cəmiyyətin rəhbərləridirlər. Müstəntiqləridirlər, hüquqşünaslarıdırlar, bu işi aparanlar. Amma bugün bu işi aparan, bu cinayət işini aparan rəhbər və müstəntiq öz xəyali gücünə arxalanaraq fərziyyələri ilə istintaq aparmağa başlayırlar. 47 günlük cinayət işi fərziyyələr əsaslanmalı deyil. Konkret dəlil sübut qoyulmalıdır ortaya. Amma hanı? Hanı dəlil sübut? Hələ bugünkü günü fərziyyələrinlə
Bilmirik, bilmirik. Gülünç bir vəziyyətdir. Siz eyni kənddə yaşamışsınız. Niyə bir müraciət eləmirsiniz? Bu vaxtda açıqlama vermirsiniz. Çünki bizim əlimizdə olan dəlil sübutlardan bəzilərini biz istintaq aparanlara verdik. Nəticəni nə gördük? Həmin dəlil sübutlar itibat olmağa başladı. Niyə mətbuata vermirsiniz açıqlamanı? Mətbuata açıqlama... Artıq çünki mətbuat sağ olsun. Mətbuatın hesabına bugün biz ayaqdayıq. Bugün mətbuat bizi işıqlandırdığı üçün biz bugün onlara artıq sözümüzü mətbuat çatdırır. Bizim başqa bir variantımız qalmayıbdır. Ayrı bir düşünürük ki, biz hansı varianta əl ataq ki, ədalət bərpa olunsun. Xanım, şübhələndiyiniz şəxs ölən körpənin ailəsinə yaxın adamdır, qonşudur və ya sizin yaxın qohumunuzdur? Mən də sizə belə bir sual verim. Sizcə belə bir cinayət hadisəsi, sıradan bir cinayət hadisəsidirmi? Sıradan bir insanın da işidir. Yəqin ki, mənim bu sualımın axtına yatdığını siz bildiniz. Amma bir polis rəisinə və ya bir icra başçısına və ya bir dövlət ittihamçısına nə edə bilər ki, ona belə eləsinlər? Yəni, bu hissəni açıqlamaq istəmirəm. Şəxsiyyətimə sığışdırmıram. Bu sözü mən şəxsiyyətimə sığışdırmıram. Sıradan bir ailə... Fərziyələrlə olmamalıdır. Faktlar olmalıdır. Biz də dəfələrlə sizin vasitənizə çatdırırıq ki, ilkinin hər hansı bu işdə əli varsa, cinayəti varsa, günahı varsa, qoyun ortaya sübutlar faktlarla. Və biz ona daha ağır şəkildə cəzalanmasını istəyək. Amma, üzr istəyəm. Biz bilirik o deyil. Ona görə məhsul sualı biz elə qoruq bilək. Bugün vəkillərimiz də işə girərkən, mən hər dəfə bunu demişəm, vəkillərlə biz danışarkən, vəkillər də işə girərkən demişdilər ki, biz bilirik o deyil, biz yaxşı bilirik vəziyyəti. Amma ola bilər ki, o olsa, biz dedik, onda əl çəkərsiniz və biz də ona ən ağır cəzanızı tələb edəcəyik. Bir il, bir aydan çoxdur, 13 ayda artıq vəkillər, əlhəmdülillah, özləri ibadət əhlidir. Allahın yoluna gedirlər, Allahın yoluna gedirlər və onlar da bilirlər ki, bu dəfələrlə artıq öz şəxsi işlərinə çevrilmiş kimi. Çünki Allahdan qorxurlar, Allahı sevirlər. Bugün, bir şey Allahdan bugün, qorxmaq üzr istəyir. Yox, məsələ başqa şey. Mən vətəndaşım. Bax, bəli. Müdafiə eləməkdir, müdafiəçisi bəli. Olduğu şəxsi. Tamamilə haqlısınız. Mən də onu demək istəyirəm ki, bugün siz deyirsiniz, bizə ilkinin buraxılması lazımdır. Cinayətkarın kim olması, özləri çox yaxşı bilirlər. Bizə ilkinin buraxılması lazımdır və ilkin istəyirik ki, bu cinayətin qurbanına ilkini planlı şəkildə seçilib bu. Biz də istəyirik ki, nə olubsa olub özləri bilirlər. Biz ilkini, biz şərəfli layiqətimizi, adımızı istəyirik, ilkin azadlığa buraxılmasını istəyirik. Ölüm haqdır, ölümə nə var? Amma bu şəkildə şərəfsizlik, belə bir ağır şəkildə şərəfsizcəsinə törədilmiş cinayəti planlı şəkildə gətirib ilkin üzərinə atmaq. Əlbəttə ki, bu nəsil tərəfindən görürsünüz, bütün nəsillərdən qəbul edilməz bir faktdır. Özdəki Allah şahiddir, yenə deyirəm. Biz dönə-dönə üzr istəyirəm, bayaqki məsəl sualınıza qayıdıram. Əgər bunu müstəntiqli prokurorluq ortaya qoymalıdır ki, sübut eləməlidir ilkin cinayətkar. Amma tam tərsinə, biz ilkinin cinayətkar olmadığını ortaya qoyuruq. Və dəfələrlə sübutlar, faktlar qoymuşuq ki, ortaya ilkinin bu cinayəti törətməsinin deyil, bu cinayəti başqaları tərəfindən törətməsinin faktını qoyuruq ortaya. Çox şeylər qoyuruq ortaya araşdırılmır. Bir çox vəkillərimiz də rəsmi şəkildə verdiyimiz məlumatlar araşdırılmır, hətta gizlədilir. Oldu səhər-səhər rəis bizim qapıda eləyirdi. Orada nə təhər oldu ki, o binanın qabağında polis rəisi, əgər onda polis rəisi yerindəsə 700-600, nə bilim, nə qədərsə hər əldə sol ola, o otaq, 10 metr aralıdakı otaqda 47 gün saxlandığını bilmədi. Niyə belə, əgər məsuliyyəti istəyirilirsə, axtarırsə, gəlib girəydi, sən deyidi buradadır. Elə bilirdi, qoyun istəyir, üzr istəyirəm, rəma şağırıram, buxar, elə bir qoyun otarırlar. Hərləndilər, özləri bilirdilər, deyin elədilər. Bax, sizə uzatdılar, axırda gəldilər ki, kimi səbirini tapaq, qurban verək prezident biləndən sonra, prezident qurbanını seçdilər ilkini. O da ona görə ki, ilkin 47 yaşı var, ailəsizdir. Bu, buna uyğundur. Sonradan atası çıxıb televizorda çıxış eləyəndə ki, mənim oğlum bu qabiliyyəti yoxdur. Sıraz dəyişdilər onu. Bu açıq işlərdə, bu hamı görür, bütün Azərbaycan görür. Çox üzr istəyirəm, bir məsələni deyim sizə. Sadəcə bir dənə, bir iki dənə xatırlatma eləyim sizə. Nərimin balamızı itəndən sonra 47, bu 21 noyabrdan 6 yanvara qədər heç bir evlər əsaslı şəkildə yoxlanmayıb. Bunu efirdə bütün qonşular deyir. Əmin dediyi kimi. Bu nəyə görə yoxlanmayıb? Səhlənkarlıqdan ya bilinib ki, Nərmin haradadır? İki variant var. Hər iki halda günahkardır polis rəisi. Düzdür? Səhlənkarlıqdan yox. Yox, üzr istəyirəm. Mən indi vətəndaş kimi yanaşıram da. Hər bir halda. Nərmin tapılandan sonra polis rəisi bütün
Brigadasından gəlib, bütün qonşularını, bütün kəndi alt-üst edib yoxladılar tapılandan sonra. Bəlkə də Allah bilir, protokollaşdılar, güya ki, köhnə tarix, Allah bilir, bilmirik. Nəsə, onun nə mənası var, Nərmin tapılandan sonra bütün kəndin hər evlərini yoxladılar. Nə mənası? İlkin tutulmuşdu özə. İlkin onu yanvar tutulandan sonra kəndi evlərini yoxlayırlar. Nə mənası var? Səbəb nəyə göstərdilər? Bilirsiniz, bəs söhbət də siz sual, indi mən sizə sual edirəm, sizə nə ola bilər orada? Qaranlıq qalmır sizə, qaranlıq qalmır, yox, olan faktlar sizə qaranlıq. Müstəntik heyətində də deyiləm. Bəli, tamamilə haqsız. Biz, təbii ki, biz, onlar bizlə dost deyirlər ki, aslında niyyətlərimizə desinlər ki, nə var, nə yox. Bunun ilkinin başında qruplar. Hər kəs deyir ki, o bu hadisəni törədə biləcək bir şəxs deyil. Baxın, xanım, Allah şahiddir. Özünüz görürsünüz buradakı insan. Bunun biri yalancı olar. İkisi bu boyda nəsil nəzabəti onun arxasında durar mı? O kənddir. Bütün kənd, Allah şahid, bütün kənd onun arxasında durur ki, bütün Azərbaycan bilir ki, tərəfdar deyil. Hüküm Süleymanovun təqsirləndirdiyi cinayət işi ilə bağlı artıq 4-cü dəfə prokuror təqdimat verildi. Sonra hətta bir ay 13 gün müddətinə həbs müddəti artırılmışdır. Qanuna görə ümumiyyətlə təqsirləndirilən şəxs 13 aydan artıq müddətə həbsdə saxlanıla bilməz. Bu bir qayda olaraq qanun hökmünü tələb edir. Amma orada müəyyən müstəsna hallar var. Təqsirləndirilən şəxsin sayının çoxluğu, materialların həcminin böyüklüyü səbəbindən əlavə olaraq baş prokurorun təqdimatı əsasında 6 ay müddətində aparıla bilər. Amma məsələ burasındadır ki, bu iki halın heç biri hazırki işdə mövcud deyil. Yəni, kütləvi informasiya vasitələrində çox qədər məlumat biz var. Bir nəfər təqsirləndirilir, İlkin Süleymanov, yəni bir təqsirləndirilən şəxs var. İkinci hal odur ki, iş materiallarının həcminin böyüklüyü. İş materiallarının həcmi də böyükdür. Çünki bir epizodlu bir cinayət işidir. Bir təqsirləndirilən şəxs var, bir zərər çəkmiş var. Burada elə böyük bir material iş yükü ola bilməz. Düzdür, biz iş materiallarından tam şəkildə tanış deyilik. Bu istintaqın yekununda bu materiallarla tanış olacaq. Amma bizim deməli, düşüncəmizə görə bu iş üzrə materiallar da çox həddindən çox ola bilməz ki, tutaq ki, 13 ay bunlara kifayət eləməsin bu istintaqın yekunlaşdırmaq üçün. Məsələ burasındadır ki, ümumiyyətlə, bu iş üzrə istintaqın əlində İlkin Süleymanovun təqsirli olmasına dair bir dənə də olsun düzünə sübut mövcud deyil. Ehtimala görə deyirlər ki, 47 gün onu hansısa bir evdə saxlayıb və s. Bu müddət ərzində, əgər bu cinayətə doğruna da İlkin törətmiş olsaydı, bu müddət ərzində yüzlərlə sübutlar aşkar eləmək mümkündür. Amma istintaqın əlində bir dənə də, dediyim kimi, düzünə sübut yoxdur ki, bu cinayət hadisəsi İlkin tərəfindən törədilir. Elə uzatmaqda da məqsəd əslində ondan ibarətdir. Çünki işi məhkəməyə göndərə bilmirlər. Məhkəməyə göndərə bilmirlər ona görə ki, əllərində sübutlar yoxdur. Məhkəmə nəyi araşdıracaq? Məhkəmə gələ sübut verəsən. İttiham haqqı tərtib olunmalıdır, əsaslandırılmalıdır, sübutlarla yüklənməlidir ki, bu sübutlar bizə əsas verir ki, bu cinayəti İlkin törədib və ona görə biz bunu çıxarırıq məhkəməyə. Bu sübutlar əllərində olmadığına görə bu işi məhkəməyə göndərə bilmirlər. Əslində onu həbsdən azad eləmirlər, amma azad elə də bilmirlər. Məsələ orasındadır ki, hələ 2000-ci ilin yanvar ayında keçmiş baş prokurorun rəhbərliyi bəyanat vermişdi ki, biz artıq bu cinayəti törədən şəxsi aşkar eləmişik, özü də bu cinayəti etiraf edir. İndi sual yaranar ki, yaxşı, əgər buraxılsa, sual yaranar ki, yaxşı, bu cinayəti İlkin Süleymanov törətmişdirsə, sizin əlinizdə kifayət qədər sübutlar var idisə, o da İlkini nəyə görə azadlığa buraxırsınız? Bax, bu sual onları əslində ehtiyatlandıran, çəkindirən bu sualdır, çünki bu sualın cavabı yoxdur. Ona görə də maksimum dərəcədə bu işi uzatmağa çalışırlar. Artıq bu sonuncu şansdır. Bu sonuncu artırmalı. Amma 4 ay tələb eləmişdilər. 4 ay tələb eləmişdilər məhkəmədən artırılmasını. 4 ayda təmin olundu. İndi 13 ayda bunlar bir sübut əldə eləməyiblərsə, bundan sonra hansı sübut ortaya qoya bilərlər? Bu ağlabatan deyil. Məqsəd yalnız bunu uzatmaq, uzatdıqca bu hadisəni unutturmaq, xüsusilə ictimaiyyətə unutturmaq, kütləvi informasiya vasitələrini unutturmaq. Bilirsiniz ki, böyük bir hadisədir, böyük bir cinayət hadisəsidir. Xüsusilə ağır cinayət hadisəsi adlanır qanunda. Bu, bütün ölkə ictimaiyyəti bu cinayət işinə maraqlanır. Və yəqin ki, siz də maraqlanırsınız. Ümumiyyətlə, kütləvi informasiya vasitələrində ictimai rəy də əhəmiyyət bəllidir ki,
Heç kəs bu cinayətin İlkin Süleymanov tərəfindən törədildiyinə inanmır. Xüsusilə İlkin Süleymanovun tanıyan kəndçiləri, qonşuları, onu tanıyan, bilən tələbə yoldaşları, heç kəs İlkin Süleymanovun belə bir cinayət törətməyə qadir olduğuna inanmır və bu cinayətin bir mənalı şəkildə onun tərəfindən törədilmədiyini bilir. 13 ay əslində kifayət idi ki, doğrudan bu cinayət İlkin Süleymanov törətmişsə, 13 ay kifayət daha çox, əslində daha çox bir müddət idi ki, bu cinayət sübut olunur, çünki doğrudan da bu cinayəti o törədir, əgər onun tərəfindən törədilmişdirsə. Yəni, cinayətin törədilmə xarakterini, mexanizmini elə izah edirlər. İndi mən tam o detalları burada aça bilmirəm, açmaq niyyətində deyirəm. O cür törədilmiş cinayət, əgər o formada, o halda törədilibsə, orada yüzlərlə düzünə sübut aşkarlanmaq mümkündür. Amma kifayət qədər ekspert rəyləri var, o rəylərin 20-dən çox ekspert rəyi var. O rəylərin əksəriyyəti İlkin Süleymanovun xeyrinə olan rəylərdir. Yəni, İlkin Süleymanovun bu cinayət hadisəsində əlaqəsini iştirakını birbaşa inkar edən rəylərdir. Ona görə biz hesab edirik ki, bu təqdimat da əsaslı təqdimat deyildi. Bu yalnız prosesi uzatmağa yönələn bir təqdimat idi. Təşkilər olsun ki, məhkəmə də bu təqdimatı təmin edədi. Ümumiyyətlə, bütün təqdimatların nə qədər təmin olunur. Prokurorluq nə istəyibsə, məhkəmə onu da verir. Məhsəndə məhkəmə yoxlamalıdır onun borcudur. Həm də ümumiyyətlə, bu irəli sürülmüş iddiamın maddi və prosesal olduğu əsasları varmı? Ümumiyyətlə, bu həbsin özünün istintaq deyir ki, bəs mənə vaxt lazımdır, mən araşdırma aparmalıyam, sübut toplamalıyam. Amma bunun həbsdə saxlanması üçün maddi və prosesal olduğu əsaslar varmı? Yoxmu? Məhkəmə onu da yoxlamalıdır. Amma məhkəmə ümumiyyətlə o tərəfinə əhəmiyyət vermir. Heç qərarlarında da bunu göstərir. İndiyə qədər bir neçə dəfə həbs müddətinin uzad olması ilə bağlı qərarlar olub və apeliyyə şikayətləri vermişik, apeliyyə məhkəməsində qərarlar olub. Bu qərarların heç birində ümumiyyətlə nə maddi, nə prosesal hüquqi əsaslarla bağlı heç nə deyilmir. Yalnız elə təqdimat köçürülür ora, sonda da məhkəmə öz qərarını verir. Yəni, belə bir formal bir yanaşmalı. Bu məhkəmənin qərarını qanun hesab eləmirik, təbii ki, ona biz apeliyyə şikayət verəcəyik. Neçə ay artırıldı? 4 ay. Nəticə gözlənilən idi, yəni başqa bir şey ümid bəsləmirdi. Amma bildiyiniz kimi ədalətə inam ölməsi sonucudur. Hazırsa biz təxmin edirdik ki, bəlkə də başqa cür düşünərlər, yəni istintaq orqanı ola bilsin, bu uzatmaya ehtiyac olmasın. Çünki Ərvan mənim də qeyd elədi, biz ilk gündən bu işlə istintaqa qoşulandan, ilkin Süleymanov müdafiəsində qoşulandan, onun təqsirsizliyi o qədər çılpaq və barizdir ki, yəni təbii ki, biz müdafiəçilər olaraq istintaqla bağlı məsələləri burada bir-bir sağlaya bilmirik. Amma inanın ki, o qədər barizdir ki, onun təqsirsiz olması. Yəni, normal məntiq, yəni bunu hüquqi savada olmayan elementar bir normal düşüncəyə malik bir insana sağlarlıqda hamı bilinir ki, artıq bu insanın bu cinayət hadisəsi ilə hər hansı bir bağlılığı yoxdur. Sadəcə İlkin Süleymanov niyə buradadır, niyə təqsirləndirən statusudur, o başqa bir məsələdir. Məsələnin başqa bir tərəfidir ki, o da geniş araşdırma mövzusudur. Amma yenə də bildirmək istəyirik ki, müdafiə olaraq, tərəf olaraq biz müdafiəçisi olduğumuz şəxsin bu cinayət əməlində hər hansı bir agahlığının nə yaxından, nə uzaqdan olmadığı qənaətindəyik və onun günahsızlığını biz əminliklə deyə bilərik və hesab edirik ki, inşallah da, əgər İstintaq orqanı bu qənaətə gəlməsə özü, sonradakı məhkəmə proseslərində bu bir daha bariz olacaq. Çünki istintaqdan fərqli məhkəmə prosesi kimlər üçün, mətbuat üçün açıq olacaq və mətbuat da onu biz deyəcək və artıq, belə deyək də, hər prosesdən sonra mühakimə yürüdüb bilə biləcəksiniz ki, bizim uzun müddətdə dediklərimiz həqiqət idi. Cinayətlə əlaqəsi olacağını sübut edən bir dənə dəlil ortaya qoydu. Ona görə də biz hesab edirik ki, baş prokurorun bu təqdimatı tamamilə qanunsuzdur. O bu baş prokurorun özü bu qanunsuzluğu eləyirsə, onun əlaltılarındakı əlində olan müstəntiqlərinin hərəkətinə. Biz bu təbii baxırıq ki, bəli, bunların bircə məqsədi var ki, ilkini cinayətçi kimi görsünlər, nə bahanə ondan olur olsun, onu tutsunlar. Biz belə başa düşürük. Bunlardır.
Bunlar buraya yığışır. O baş prokuror da bilsin ki ölsek de biz ilçine bir imkan vermeyecek ki ilçin tutulsun. Çünkü ilçinin bu cinayetle hiçbir alakası yok. Sonuna kadar gelecek. Bu kişi aksakal kişiyi bugüne salan adam Allah karşısında cevap vermelidir. Baş prokuror cevap vermelidir. Neye göre bu aksakal kişi 86 yaşında bu kişi bugüne düşmelidir. Sonuna kadar gelmelidir. Sonuna kadar. Bu bir şərəf ləyaqət məsələsidir. Özü də görürsünüz ki, bütün kənd burada bir səs. Allah şahidi, bir çoxu da gəlmək istəyir, biz qoymadıq. Dedik, heç yox. Biz dövlətimizə güvənirik, amma belə də olmaz. Bu qədər də olmaz. Haqsızlıqdır, ancaq bu qədər də olmaz. Xahiş deyirik, bu məsələ ilə bağlı haqq ədalət öz yerini tapsın. Bu qədər sındırılmasın insanlar. Yalnız mən elə hesab edirdim, baş prokuror təzə gəlibdi, ədalətli deyirlər. Ancaq bu da ədaləti görmədi. Görmədi, ədalət. Baş prokuror bu işlə əlaqədar olaraq heç bir müstəqilli qərar qəbul edə bilmədi. Görünür, onun ətrafında olan adamlar onu təzyiq edə bilirlər. Və o təzyiq sayəsində o istədiyi qərarı verə bilir. Elə bir yerdə qalanlar da var. Bu prosesdə ilkini günahkar görürlər, ancaq ilkin günahkardır. İlkinin ətrafında olan adamlar biz çalışırıq ki, ilkini azad eləsinlər. Mən bu yaşımda istəyirəm ilkin, mən ölməmiş gələməyəm yanımda. Onu da buraxmaq istəmirlər. Onlar çalışır ki, əsl cinayətkarı gizlətsinlər və ilkini o cinayətkarın əvəzinə cinayətkar kimi hesab eləsinlər. Cinayətkar bayırda gəzir. Ancaq ilkinin bu cinayət işinlə heç bir əlaqəsi yoxdur. Mən də demək istəyirəm ki, ilkin bu proses, ilkinə laf cəza da versələr. Dağari bizim nəsilin cüzü bir hissəsidir burada. Nəsil axırıncı nəfərə qədər. Hamımızı öldürsələr də baxırıncı insan qalana qədər bu mübarizəyi davam etdirəcəyik. Biz bu mübarizədən geri çəkilmək yoxdur. Ölmək var, bir şərəfsiz lazım üstümüzə götürmək yox. Çünki biz ziyalılar ailəsi, bu aqsaqqal müəllim olub, 50 il müəllim işləyib. 6 evlat böyrəyib, 6-sı da ali təhsildir. Bu ali təhsil, mədəniyyət, uşaqla tərbiyə və kətdə, rayonda tanınmış müəllim olub. Nətər oldu bunun oğlu, indiyə qədər bulağın ailəsində bir dəfə məhkəbiyyət üçün bir dənə polisə şikayət etməyib. Birdən-birə bunun oğlu 8 yaşında qatil olub. Özü ağır, ağla gəlməz dərəcə, dünmə ən məşhur fakir. Ona görə də biz deyirik, biz axırıncı nəfərə qədər vuruşacaq, əl çəkməyəcəyik bu hadisədə. Bu mübarizədən geri qat dönməyəcəyik. Dönməyəcəyik, heç bir vaxt dönməndə dönməyəcəyik. Axıra qədər vuruşacaq, mübarizə aparacaq, axıra qədər. Hamı da bilsin, hamıya da çatsın, məlum olsun. Biz axıra qədər döyüşməyə hazırıq və döyüşəcəyik də. Bu yolda da biz özümüzə himayədar olaraq uca Allahı tutmuşuq. Uca Allahı tutmuşuq. Himayəmiz Allahdır, Allahdan böyük hakim yoxdur. Buna Allaha güvənərək, Allahın bizə qoyduğu haqq ədaləti müdafiə eləmək yolunu güvənərək biz haqqın dalına girək. Bu yolda da öləriksə, öləcək şahid sayılacaq. Başqa çarəmiz yoxdur. İlkini məhv etməyə çalışan qüvvələr prezidenti aldadıblar. Ona görə istəyirlər ki, öz dediklərini həyata keçirsinlər, prezidenti aldadıqları üzə çıxmasın. Əsas məqsəd budur. O qızın ölümü də 21 noyabrdə qız nənəsi öyünəlib. Qızın nənəsi öyündə əmisi və əmisinin oğlu da olubdur. Onlar o axşam oğlan öyünün toyuna gedəsi idilər. Gün orta saat 3-də nə qızın əmisi, nə əmisi oğlu, nə qız evdən yox olubdur. Artıq sintaksılar işləyir. Üzrü sayına tam da artıq görürsünüz, narahatdır. Ümid eyirəm Allah da bir qapı açacaq. Necə açacaq Allah bilir onu, necə açacağını Allah bilir. Ümid eyirəm ki, açılacaq bu qapı, haqq ədalət öz yerini tapacaq. Məmurlar necə istəyir düşünsünlər, necə istəyir addım atsınlar, özlərini qorumaq üçün, mənafiələr üçün. Allahdan güclü deyirlər ki, ümid eyirəm ki, üstünü Allah açacaq, inşallah.